Depressiyadan azad edən cihaz. Flow Neuroscience startapı depressiyanın müalicəsi üçün ev şəraitində istifadə oluna bilən innovativ qurğu hazırlayıb. Qurğu transkranial sabit cərəyan stimulyasiyası texnologiyasına əsaslanır və beyində müəyyən nahiyələrin aktivliyini tənzimləməklə təsir göstərir. 2025-ci ildə bu cihaz Qida və Dərman Administrasiyası tərəfindən təsdiqlənmiş ilk qeyri-dərman müalicə vasitələrindən biri kimi qeyd olunub. Nature Medicine jurnalında dərc olunan araşdırmada orta və daha ağır depressiyadan əziyyət çəkən 174 nəfər iştirak edib. Onlardan 87-si 10 həftə ərzində qurğudan istifadə edib. Digər qrup isə eyni görünüşlü, lakin təsirsiz cihazdan yararlanıb. Nəticələr göstərib ki, aktiv cihaz istifadə edənlərdə simptomlarda daha ciddi yaxşılaşma müşahidə olunub. Bu qrupda remissiya faizi 45% təşkil edib. Placebo qrupunda isə bu göstərici 22% olub. Mütəxəssislərin sözlərinə görə remissiya xəstədə artıq klinik depressiya əlamətlərinin müşahidə olunmaması deməkdir.